18 yaşında məsum balalara işgəncə verilib. Xəyasından toku bağlayıblar. Dilindən, çişindən toka bağlayıblar. Xətər hadisələr zamanı vətənə xəyanət ittihamı ilə həbs olunmuş hərbçi Qasımov, Məcidin atası Qasımov Kəmal övladına dəfələrlə işgəncələr verildiyini iddia edir. O bildirir ki, 2017-ci ilin may ayında həbs olunan övladına 10 illik həbs cəzası verilib. Həbs olunmuş gizir Məcid Qasımov üzrə həbsxanadan atasına yazdığı məktubda qeyd edir ki, onun vətənə xəyanət ittihamı ilə heç bir əlaqəsi yoxdur. Qeyd edək ki, 2017-ci ilin tərtər hadisələri zamanı onlarla hərbçi həbs olunub. İddialar əsasən isə xeyli sayda hərbçi öldürülüb. Mənim oğlum məzuniyyətdə olubdur. 2017-ci ildə may ayının 3-də gedib hərbisiyə Qazax rayonundan. Gedəndə orada bunu bədən baxışı keçirilib, çota durub orada. Tibb məntəqəsində çota durub, hərbisiyə gedib. O həmən günündə orada maskallar gəlib oğurlayaraq aparmışdı. Aparıblar köhnə Marqışaban deyilən briqadiya, hansı ki 2 mərtəbəlidir. Birinci mərtəbədə bir korpus komandiri, ondan canımsan, bir də hərbi hissənin komandiri olubdu, maskallar onlara təhvil veriblər, ondan soruşublar, sən belə bir şey olubdu burada, sən bu satqınlıqdan xəbərin olub bu, düşmən tərəfə getirib, deyir, mən məzuniyyətdən gəlirəm, mənim oğlum deyibdi. Əgər xəbərim olsa, mən öz ayağımdan gələrdim mi? Heç bir şeydən mənim xəbərim yoxdur. Belə deyəndə buna inanmayıblar, bunu korps komandirin göstərişinlə hərbi hissənin komandiri Fuad ağay müəyyən adamlar soyunduraraq, təmizlik soyunduraraq, onun əllərini yerə yıxaraq, kapinin üstünə sulu yerə yıxaraq, qolunu arxadan bağlayaraq, gözünü bağlayaraq yuxarıki işgəncələr şeyini qaldırıblar. Hansı ki, orada 3 gündür əskərlərə işgəncə verilirdi. Orada, deyir, mən içəri girəndə deyir, əskərlərin naləsini gördüm, ana deyən, anasını çağıran, vətənini çağıran əskərləri səsi ərşə çəkilmişdi. 3 gündür, 6 gün bizə işgəncə verdilər. 6 gün. 6 gün işgəncə verəndən sonra yanımızda ölənlər, vətən deyərək, ana deyərək ölənlər, Allah əkbər deyərək ölənlər oldu. Mənim oğlumu dediyindən başqa, özünə veriləndən başqa, mən elə bilirdim, orada kimsə o tərəfə keçib, xəyanətkar ola bilər. Və işgəncələri bilmirdim. Mən əskərləri gedib Talış dağlarında, Bakının ətrafında, kəndlərdə 15 gün mən orada meşələrdə yatmışam. Tapıb danışdırmışam. Komandirlərə verilən işgəncədən ağır işgəncə verilib əskərlərə. 18 yaşında məsum balalara işgəncə verilib. Xəyasından toku bağlayıblar. Dilindən, çişindən toka bağlayıblar. Deyir, yanımızdan içələrini öldürdülər, plankəsi, plankəsi. Hətta bir əskər atası, əskəri görə bilmədim, danışaraq ağlayırdı. Əskəri elektrik drelindən, elektro drelindən, Ülvə Əhmədov, komandirin üzünə durmamış bir əskər Azərbaycanca danışa bilmir, yaza bilmir. Məcbur eləyiblər, onu elektro drelindən deşərək mənim oğlumun üzünə qovdular. Və yaxud bir neçə komandirin üzünə qovdular. Bunu ata danışdı, ağladı. Onun yeri bu dəqiqə kalafa kimidir. Bilinir ki, onun harasından elektro drelindən deşilibdir. Əskər deyir, Bakının ətrafında danışdırmışam onu, deyir, lüt şəkildə soyundurdular, tokun altında, suyu tökürdülər tokun altında, bunların yağı axırdı suyun içinə. Deyir ki, komandirlərim məndən su istədi, bizə su ver, ölürük, bizə su ver deyəndə Ülvə Əhmədov qoymadı mən ona su verməyə. Bu səs, disk yazılarında var bu səslər, 40 dəqiqə əskər məndən danışıb. Başına torba salıblar, aparıblar, nə eləyiblər, onu mən çoxşun həyəcanlıyam, danışa bilmirəm. Ancaq o disklərdə var. Əsl dövlətə xəyanət edənlər, o işgəncə verənlərdir, onlar komanda verənlərdir. Məsələ ilə bağlı kanal oyunçuları qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.